There's not much to do when all I can is thinking about you. Not doing well, don't know where you are, 'cause you're not here. It's been way too long. If I can lay down beside you. Salam aziz izleyicilerim, kanalıma hoş gelmişsiniz. Mən Feya bugün sizlere bizim firmamıza, Sebalay firmamıza yeni katılan bir firma hakkında demek istedim. Huncalay firması Türkiye'nin meşhur print firmalarından biridir. Bugün mən sizə Huncalay'ın saç üçün şampun ve balzamları hakkında danışmak istedim. Bəzi kişilerini mən sizə təqdim edeceğim daha doğrusu. Ve elbette ki Huncalife'ın saç üçün şampunları, qulluq şampunları ve balzamları, maskaları çoxdur. Sadece olarak bugün benim elimde 5 çeşidi var ve ben onlarla sizi tanış etmek istedim. İlk önce olarak şampunlar hakkında məlumat vermek istedim. Bu iki şampunu size təqdim etmek istedim. Çamur şampun adlanan bu şampun bizim dilde palçıq şampun deyərək bu cürə adlanır, yəni tərcümə olunur. Bu şampun haqqında nə demək istəyirəm? Saçları bir-birinə tez-tez dolaşan, saç dibləri tez kirlənən, saç diblərində qaşınma olan insanlar üçün çox gözəl, əlverişli bir şampundur. Bu şampunun hansı faydaları var? Sizə onu ekrana yaxından həm göstərmək istəyirəm, həm də sizin üçün oxumaq istəyirəm. Bəli, bu şampunda 7 fayda bir aradadır, 7 təsir bir aradadır. Üzəri türk dilindədir, istərsinizsə siz də oxuyub anlaya bilərsiniz. Saçı dolğunlaşdırır, rahatlayır, sağlam parlaqlıq verir, uzanmasına dəstək olur, dibdən saçı təmizləyir, nəmləndirir və gücləndirir. Bəli, bu 7 təsir bir arada sizə kömək olacaq. Saçlarımız əgər tez-tez dolaşırsa, dibi tez-tez kirlənirsə, sizi incidirsə, narahat edirsə, bu sizin üçün ən əlverişli şampundur və eləcə də saçın uzanmasına və parlaq olmasına, güclənməsinə, nəmlənməsinə dəstək bir şampun istəyirsinizsə, buyurun, əldə edin. 400 millidir və əlbəttə ki, təbiidir. Okyanlardan əldə edilmiş mineral vasitələr içərisində var və onlar sizin saçınızın güclənməsinə, möhkəmlənməsinə, parlaq və təmiz olmasına dəstək olur. Və eyni ilə də bu məhsul da yenə 7 təsir bir aradadır. Ardıç şampun belə adlanır. Yenə saçı dolğunlaşdırır, rahatlayır, saçların parlaq olmasına dəstək olur, uzanmasına, dibləri təmiz olmasına, nəmli və güclü olmasına dəstək olur. Yenə də bunun daxilində, bəli, okyanlardan toplanmış minerallar sizin saçınıza dəstək olur. Eyni ilə bu da 400 millidir. Əlavə suallarınız olarsa bu şampunlar haqqında yenə də videonun altında rəy bölməsində suallarınızı verə bilərsiniz. Və ya təcrübəniz varsa bu şampundan istifadə edibsizsə bizimlə bölüşə bilərsiniz. Və yenə bir şampun haqqında deyirəm. Bu şampunlar gördüyünüz kimi hələ açılmayıbdır, ağızları bağlıdır. Lakin artıq mən bunu işlətmişəm və artıq dibindədir. Çay ağacı şampunu bu cürə adlanır. Qramı 350 millidir. Normal və yağlı saçlar üçündür. Da saçları dibindən təmizləyir. Saçlara nəm verir, rahatlıq verir. Artıq istifadə edirəm, çox razıyam. Saçlarınız normal və yağlıdırsa sizin üçün əlverişlidir. Bu balzam haqqında sizə deyim. 400 millidir. Bu cürə qablaşdırma 400 millidir hər biri. İçərisində nələr var sizinlə bu balzam haqqında danış etmək istəyirəm. Bütün saçlar üçündür. Bütün saçlar bundan istifadə edə bilər. Herbal kompleksi var içərisində. Arqan, zeytun yağı, aloya vera, karlik, qara kumin, netli və içərisində eləcə də sıfır parabin, yəni ki parabin heç yoxdur. Bütün saçlar üçün balzam. Bundan da istifadə edirəm. Çox gözəl ətirləri var. Bu çamur adlansa da, yəni palçıq adlansa da, bunun da içərisinə ətir qatıblar. Çox gözəl ətiri var. Hər birinin çox gözəl ətiri var. Çünki bəzən qadınlar şampun seçərkən keyfiyyətindən və ona lazım olan
şampundan çox onun ətrinə də baxır. İstəyirlər saçları ətirli olsun və ona görə də içərisinə ətir qatıblar ki, gözəl ətri olsun. Mən sizə növbəti saç maskasını təqdim etmək istəyirəm. Qara sarımsaqlı maska. Saç üçün çox gözəl qulluq vasitəsidir. 5 plus adlanır. Bunun da içərisində gözəl minerallar və vitaminlər var. Bütün saç üçün əlverişlidir. Bütün saç növləri üçün əlverişlidir. Əgər belə bir məhsulu əldə etmək istəyirsinizsə və bu məhsulu sizə yaxından tanış etmək istəyirəm. Çünki bu saçınızı çox gözəl bəsləyəcəkdir, nəmləndirəcəkdir, saçınızı qoruyacaqdır. Kimin saçında çəpək varsa və saçı tökülürsə, bir-birinə dolaşırsa, tez dolaşırsa, bu çox gözəl bir məsləhətli, əlverişli məhsuldur. Qeyd etmək istəyirəm, saç diametri qalın olan xanımlara çox əlverişli bir məhsuldur. Əgər bu məhsulu əldə etsəz, istifadə etsəz, mütləq razı qalacaqsınız. Bu məhsul 250 ml-dir. Yəni, rahat saçı bazam istifadə edəndə basaraq çıxartmaq olar. Qeyd etmək istəyirəm, xanımlar. Əlbəttə ki, çoxlarınız bilirsiniz. Sadəcə olaraq xatırlatmaq istəyirəm. Şampunları, bəli, saç dibinə vururuq. Şampunlarımızı saç dibinə vururuq. Lakin bazam və maskaları unutmayaq ki, saç dibinə əsla vurmuruq. Dibdən daha doğrusu saç uclarına qədər ən azı bir 10-15 cm sizin saçınızın uzunluğuna baxaraq saçınızın dibindən 10-15 cm uzaqlıqdan vurmaq lazımdır. Əgər saçınız çox uzundursa, saç ucundan yuxarı bir 15-20 cm vursaz, bu balzamları, maskaları kifayət edir. Yəni, saçın çox yuxarısına vurmaq lazım deyil. Yenə əlbəttə ki, siz öz saçınızı daha yaxşı tanıyırsınız. Təcrübəniz öz saçınızın üzərində bu məhsulları istifadə edəndə artır və siz öz saçınız haqqında məlumatınız çoxalır. Lakin əlbəttə ki, hər zaman hər hansı bir məhsulu, hər hansı bir firmanın məhsulunu istifadə edirsinizsə, çalışın ki, diqqət edin, onu təcrübədən keçirdin və fikir verin ki, o sizin saçınıza düşünün. Və bir daha kosmetologiya kursunda oxuyan zaman əldə etdiyim bir məlumatı sizinlə bölüşmək istəyirəm. Bəli, mən indi bu məhsulu istifadə edirəm. Bu məhsulu istifadə etdikdən sonra bu məhsul çox xoşuma gəldi. Və davam edirəm həmişə bu məhsuldan. İstifadə edirəm və bir müddətdən sonra deyirəm ki, yox, bu məhsulun zayı çıxıb. Xeyr, bu məhsulun zayı çıxıb. Sadəcə olaraq bu məhsuldan mənim saçım doyubdur. Artıq buna bu məhsul lazım deyil. Bunun içərisində olan minerallar, vitaminlər artıq mənim saçıma lazım deyil. Ona görə mən əgər normalda yağlı saçlar üçün bu məhsulu alırdımsa və keçirəm başqa bir məhsul alıram. Normalda saçlar üçün hansısa bir məhsulu seçirəm, alıram və istifadə edirəm. Çünki artıq bunun içərisində olan mineral və vitaminlər mənə kifayət edib, ona görə də başqa bir vitaminlər, minerallar mənə lazım olduğu üçün onları əldə etmək üçün başqa bir şampundan istifadə edirəm. Eyni firmanı ala bilərik, sadəcə olaraq fərqli çeşidlərdən istifadə edə bilərik. Bunları unutmayaq, eyni ilə balzamlarda da eyni edə bilərik. Lakin balzamdan çox şampun bu vacibdir. Niyə? Çünki şampun saç dibinə vurulur, lakin balzamlar saç uclarına. Ona görə də şampun alarkən, istifadə edərkən unutmayın, fərqli şampunlar alın. Hər dəfə fərqli istifadə edin. Əlbəttə ki, yenidən bu şampuna qayıda bilərsiniz. Lakin davamiyyətli, uzun müddətli eyni şampundan istifadə edən də saçlar doyur və biz deyirik ki, bu şampun yaxşı deyil və yaxud artıq yaxşı buraxmırlar. Bunlara diqqət edək və biz onda doğrudan da saçımıza nə lazım olduğunu biləcək. Bəli, saçlarımıza qulluq edək. Biz xanımların saçları daim gözəl olsun. Bu məhsulları da əgər əldə etmək istəyib, saçlarınızı gözəl etmək istəyirsinizsə, buyurun, ekranda qeyd olunan nömrəyə zəng vurun və yaxud WhatsApp-ına yazın, bizimlə əlaqə yaradın. Suallarınız, arzularınız, təcrübəniz varsa, bizimlə bölüşmək və yaxud bizə müraciət etmək istəyirsinizsə, videonun altında rəy bölməsində bizə yazın. Hər zaman sizlərə cavab verməyə hazıram. Sona qədər bizi izlədiyiniz üçün təşəkkür edirik. Belə gözəl məhsullarla tanış olmaq istəyirsinizsə, bizə öz rəyləriniz, videonu bəyənməniz və abunə olmanızla dəstək ola bilərsiniz. Növbəti videolarla tanış olmaq istəyirsinizsə, videonun altında zil var. Onun üzərinə basırsınız, bütün videoları istəyirəm seçirsiniz və yeni videolarda sizə məlumat gəlir. Təşəkkür edirik. Allah amanında. Hər zaman gözəl və sağlam olun. Love to hear your voice. Not sleeping well. And I know that you're right, but you should know.